Gənclər Yardım Fondunda Tək Bir Yol Var, Onun Yolu sənədli filminin təqdimatı olub. Film Səs TV Production tərəfindən hazırlanıb. Tədbirdə Azərbaycan Dövlətçiliyinə Milli Dəstək Komitəsinin sədri Nəbi Qafarov, Tibb Elmləri Namizədi, İctimai Xadim Rəşid Mahmudov və digərlər iştirak edib. Təqdim edilən Tək Bir Yol Var, Onun Yolu sənədli filmində Azərbaycanı arzusunda olduğu müstəqilliyə qovuşdurmuş Ulu Öndər Heydər Əliyev yolu təsvir edilib və dahi şəxsiyyət haqqında xatirələr əks olunub. Mərasimdə çıxış edənlər bildiriblər ki, bugün bütün bəşəriyyət insanlar arasında sülhün bərqərar olması üçün axtarışdadır. Çağdaş dünyanın qarşısında duran ən mühüm problemlərdən biri fərqli sivilizasiyalar, dinlər, mədəniyyətlər arası anlaşmanın, əməkdaşlığın optimal yollarının tapılmasıdır. Bu baxımdan Azərbaycan rəhbərliyinin mədəniyyətlər arası dialoq sahəsində ardıcıl təşəbbüsləri beynəlxalq aləmdə layiqli rezonans doğurub. Vurğulanıb ki, dünyada gedən münaqişələrə, iqtisadi tənəzzülə baxmayaraq ölkəmizdə mövcud olan sabitlik, iqtisadi, siyasi, mədəni inkişaf, quruculuq mühiti Azərbaycan dövləti tərəfindən aparılan müdrik siyasətin nəticəsidir. Qeyd olunub ki, fond tərəfindən Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq məqsədi ilə bir sıra filmlər də hazırlanıb. Tədbir müzakirələr əsasında davam etdirilib. Cabir Məmmədov, Cəmil Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.